3 ayda verdiyiniz fermanlara göre size çok teşekkür ediyoruz. Orada pensiyalarda nezer almışsınız, maaşlarımızı da ve en esası da belə deyərdim, kredit problemiydi. Buna göre de size çok teşekkür ediyoruz. Sağ olun. Sağ olun. Bu doğrudan da büyük işlerdi. Çünkü Azerbaycan'da bu məsələ elə səviyyədə həll olundu ki, bunun bənzəri yoxdur dünyada. Bəli, bəli. Çünki bilirsiniz, bir çox ölkələrdə bu problem mövcuddur və ölkələr və ölkə rəhbərlikləri çalışırdı ki, bu problemi həll etsin. Bəzi hallarda qərarlar qəbul edildi, icra edilmədi. Bəzi hallarda hələ də müzakirələr gedir. Ancaq biz çox ciddi qərar qəbul etdik. Bəli, bəli. Sağ olun. Və maksimum vətəndaşların maraqlarını nəzərə alan qərar oldu. Və 100 minlərlə insan, oradası 800 minə yaxın insan bu fərmandan faydalanacaq. O cümlədə